1977-ci ildən ta 1988-ci ilədək Səmayə xanım bu teatrın səhnəsində müxtəlif xarakterli rolları ifa etməklə yanaşı, müxtəlif tədbirlərə dəvət olunur. Azərbaycan, Türk və Kərkük xalq mahnılarını böyük zövq və məhəbbətlə ifa edirdi. Qədim ənənələri olan teatrda işləmək, bu teatrı yaşatmaq gündən-günə çətinləşirdi. Ermənilər min bir bəhanə ilə kollektivin işinə mani olur, tamaşaların baş tutmaması üçün hər cür təxribata əl atırdılar. Nəhayət ki, mənfur düşmənlərimiz istəklərinə nail oldular. Minlərlə soydaşlarımızı əsrlər boyu yaşadıkları torpaqlardan silah gücünə didərgin saldılar. Torpağımızda bərkən ağaclarında tumurcuq olan, yanar ocaqlarında od olan, torpağımızda cücərən toxum olan, təki sənə qayda bilən vətən, doğma yurdum mən, həsrətim, doğma yurdum mən. Ürəyim tab gətirir oğul, bu bayaqı zalbadaldır deyəndə, Allah haqqı ölürəm eləcə, eləlik ki, zorğudan canım bədənlə giydir. Dağlara binə gəlləm, gedərəm, yenə gəlləm. Zərrəcə vətəni ki görsəm, imana dinə gəlir. İrəvanın onlarla Azərbaycan məbədlərindən biri olan İrəvan teatrda digərləri ilə birgə öz doğma yuvasından didərgin salındı. Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının nəzdində teatr studiya kimi fəaliyyətini davam etdirməyə başlayan İrəvan teatrının aktyoru kimi fəaliyyət göstərmək gündən-günə çətinləşdiyindən Səmayə xanım eyni zamanda Azərbaycan Dövlət Konsert Birliyində də çalışmağa başlayır. Göydə yıldız sərsələr, xanımam nənə, zülüfləri hörsələr, ben alım nənə, canımı qurban edərəm, xanımam nənə. Lale Qızlar Ansamblı və Humayun Xalq Çalğı Alətləri Ansamblı ilə bərabər həm Bakıda, həm də Azərbaycanın müxtəlif rayonlarında keçirilən konsertlərdə uğurla çıxış edir. 1993-cü ildə isə Azərbaycan Dövlət Teleradio Verilişləri Şirkətinə salis kimi işə qəbul edilir. Ağa Səlim Abdullayevin, Adil Bağırovun, Möhlət Müslümovun rəhbərlik etdikləri ansamblarla birgə 100-ə yaxın bəstəkar və xalq mahnılarını lentə yazdırır. Dövlət tədbirlərində ön cəbhədə ermənilərlə döyüşən əskərlərimiz qarşısında dəfələrlə çıxışlar edir. İnsan oğluna ailələn, ey vətəninin quludur, Türk övladı evdə durmaz gedən mal. İnsan oğluna ailələn, ey vətəninin quludur, evdə durmaz, gedəlim ay qadan anlamaz. Nəhayət, 2007-ci ildə Cəfər Cabbarlı adına İrəvan Dövlət Azərbaycan Dram Teatrının direktoru, sənətşünaslıq üzrə fəlsəfə doktoru, əməkdar mədəniyyət işçisi İftixar Piriyevin dəvəti ilə Səmayə İsmailova ömrünün ən gözəl illərini həsr etdiyi doğma sənət ocağına qayıtdı. Yetərincə səhnə təcrübəsi olan sevimli aktrisaya müxtəlif tamaşalarda maraqlı rollar etibar edildi. Mirzə Fətəli Axundovun Vəzir Xan Lənkəran komediyasında Ziba xanım, Mürafiə Vəkilləri əsərində
Zübeydə, İsim Əlikzadənin Subaylarınızdan görəsiniz əsərində Ana, Akşin Babayevin Xilaskar piyesində Qadın Sədir, 2012-ci ildə rejissor Elxan Cəfərovun dəvəti ilə Dolu filmində düşmən gülləsinə tuş gələn qadın obrazını çox maharətlə oynamışdır. Vəsair tamaşalarda yadda qalan rollar oynayır.